Şəmkirdə karantin rejimini pozan spa mərkəzi aşkarlanıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Gəncə regional qrupundan verilən məlumata görə, Şəmkir rayon polis şöbəsinin rayon ərazisindəki Avropa Birliyi otel kompleksinə daxil olan Məşədibov Hamamı adlı spa mərkəzinin sanitar karantin qaydalarına zidd olaraq gizli şəkildə fəaliyyət göstərməsi barədə məlumat daxil olub. Polis əməkdaşları dərhal adı çəkilən ünvana gələrək obyekt işçiləri və müştərilərdən ibarət 23 şəxsi polis şöbəsinə gətiriliblər. Şöbədə onlarla profilaktik söhbətlər aparılaraq karantin rejiminin qaydaları izah olunub. Mərasim iştirakçılarından 18 nəfər barəsində İnzibati Xətalar Məcəlləsinin 211-ci maddəsi ilə protokol tərtib edilərək 200 manat miqdarında cərimə edilib. Spa mərkəzində masaj xidmətləri göstərən Müsalə Balabeyeva, Türkiyə Cəlilova və 3 nəfər müştəri Nağı Həsənov, Cavid Hüseynov, Samir Məmmədov barəsində protokol tərtib edilərək baxılması üçün məhkəməyə göndərilib. Məhkəmənin qərarı ilə spa mərkəzinin işçiləri 200 manat cərimə edilib. Müştərilər isə 8 sutka müddətinə inzibati qaydada həbs edilib.